Yaşında nasıl olmayaraq hər kəs ideal çəkidə olmağı arzulayır. Həmişə gözəl görünməyi sevən xanımlarımız isə buna daha çox can atır və müxtəlif pəhrizlərə əməl edirlər. Pəhrizə başlamazdan əvvəl ən əsas şərt qida rejimini düzgün qurmaqdır. Biz pəhriz etdiyimiz zaman, yəni arıqlamağa başladığımız zaman bunu bir müddətlik düşünürük. Yəni mən 3 ay, 5 ay, 6 ay pəhriz saxlayım, istədiyim nəticəni əldə edim və sonra sanki nə yesəm yenidən kökəlməyəcəm. Bu belə deyil. Əgər bazal metabolizmanız zəifdirsə, maddələr mübadiləniz zəifdirsə, kilo almağa meyillisinizsə, nə qədər ki siz həyatınızda qalıcı dəyişikliklər eləməyəcəksiniz. Yəni biz buna lifestyle modifications deyirik, həyat tərzi dəyişiklikləri. Pəhrizi elə qurmaq lazımdır ki, siz sevdiyiniz yeməklərdən imtina etmədən, sağlam qidalanaraq və bunu həyat tərzinizə çevirərək etdiyiniz zaman verdiyiniz kilonu da qoruyacaqsınız. O zaman verdiyiniz şəkil geri gəlməyəcək. Sağlam arıqlamağın sirri maddələr mübadiləsini sürətləndirən balanslı qidalanma və bunu dəstəkləyən idman proqramıdır. Əks təqdirdə bədən mənfi təsirlərə məruz qalır və bu zaman hətta sağlamlığımız əldən gedir. Kilo alan insanların yağ hüceyrələrinin faizi artır, lakin kilo aldıqdan, kilonu atdıqdan sonra yağ hüceyrələrinin depolanma qabiliyyəti azalırsa da sayı artmır və buna görə də onun dietadan sonra kilo almaq, yəni dietanın postu kilo almaq şansı daha çox alır. Digər böyük səbəblərdən biri isə dieta müddətində bədənin iştah və aclığı kontrol altında saxlayan hormonların artmasından ibarət olur. Belə ki, iştah müddətində bədən özünü qoruma mexanizmasına keçdiyinə görə həmin insanlarda aclıq instinkti daha çox artır və öz dietalarını pozmağa çalışırlar. Əgər bir insanın ümumiyyətlə vaxtı yoxsa, işdən gücdən vaxt tapa bilmirsə, öz idmanını evdə də eləyə bilər. Yaxşı olar ki, hər gün səhər yuxudan durduqdan sonra az qarına 20-30 dəqiqə müddətində yürüş eləsinlər. Psixoloq Rafiq Allahverdiyevin sözlərinə görə arıqlamaq istəyən insan buna plan kimi baxmamalıdır. Bunun motivini özü üçün aşkar etməlidir. İnsan niyə arıqlamaq istəyiri tapmalıdır. Mən niyə arıqlayıram? Bəzi hallarda adamlar öz sağlamlıqlarının qayğılarına o qədər qalmırlar ki, dəblə geyinməyə, dəbə uyğunlaşmağa da çox maraqlı qalırlar. İnsanlar niyə arıqlamağının səbəbini özləri üçün şuurlu olaraq dərk etmədiyi təqdirdə arıqlaya bilməyəcəklər. Əgər biz qarşımıza bir məqsəd qoymasaq ki, mən nə üçün arıqlayıram, amma sadəcə olaraq arıqlamaq üçün arıqlayıram, insan arıqlayandan sonra unutacaq və dərhal başlayacaq təzədən kökəlməyə. Sağlam bədəndə sağlam ruh olar. Hansı çəkidə olmağınızdan asılı olmayaraq, sağlam olmağa və sağlam həyat tərzi sürməyə çalışın. Günay Pirizadə, Yunis Əhmədli, Xəyyam Kərimli, ATV Səhər.